Təhsil Nazirliyinin qəbul bazarında qiymətlər kəlləçarxa qalxıb. Emin Əmrullayevın yeni metodları. Təhsil Nazirimiz Emin Əmrullayevın əsl üzü ortaya çıxıb. Onun vəzifəsindən qovulan Əli Həsənovun kadr olduğunu gündəlik baku.com saytında faktlarla izləyicilərə çatdırmışdıq. Emin Əmrullayevın uzun illər Əli Həsənovun işçisi olduğu, eyni zamanda ən sadiq adamı kimi məsul vəzifələri həvalə etməyi Təhsil Nazirimiz Emin Əmrullayevın Wikipediyasında öz dəstəyini tapmışdır. Etibarlı mənbələrdən gündəlik baku.com-a daxil olan məlumatdan aydın olur ki, Emin Əmrullayev keçmiş kadrları öz yaxın adamları olan kadrlar ilə əvəz edir. Bir neçə gün öncə təyinat alan kadr da bunu sübut edə bilər. Etibarlı mənbə onu da bildirir ki, artıq nazir dəyişəndən sonra nazirə yaxın adamlar sektorlarda monopoliya yaratmağa başlayıb. Amma nəzarət nazir və onun yerlisi olan müavinindədir. Monopoliyanın yolları məktəblər, kolleclər, universitetlər və əsas gəlir yerlərindən olan tenderlar. Monopoliyanın əsas qolu olan tenderlardan və o tenderlarda olan maraqlı məqamlardan, müthiş hoqqabazlıqlardan son günlər mətbuatda xeyli materiallar dərc olunub və oxucularımız agahdırlar. İndi isə gələk digər metodlara. Deməli, müəllimlərin işə qəbulu 10 min dəfə sağoldan 20 min dəfə sağola kimi dəyişə bilir. Bu işlərin nəzarəti birbaşa Təhsil Nazirinin və həmyerlisi olan müavininin nəzarətindədir. Universitetlərdə olan tapşırılma, kəsir həll olunması köhnə üsullarla həll olunur. Hələ ki, bu sahədə dəyişiklik müşahidə olunmur. Orta məktəbdə oxuyan körpələri də oyunlarına alət eləyən bu məmurlar orta məktəblərdə transfer, yəni köçürmə adı altında tarifləri 3000 dəfə sağoldan 5000 dəfə sağola kimi dəyişə bilir. Sözlərinə baxmayan məktəb direktorlarını, rektorları öz metodları ilə sıxma boğmaya salırlar. Deyilənlərə görə, məktəb direktorlarının təyin olunmasında bahalaşma müşahidə olunur. 20 nömrəli məktəbin direktoru təyin olunarkən mətbuatda dərc olunan 200 min söhbəti yəqin ki, izləyicilərimizin xatirindədir. Tariflər ərazisinə görə 50 min dəfə sağoldan 200 min dəfə sağola kimi dəyişə bilir. Maraqlıdır ki, nə isə verib işə qəbul olan direktor nə isə almaya bilər, axı Təhsil Nazirimiz Cənab Prezident İlham Əliyevin etimadını niyə doğrultmur? Digər mövzulara növbəti saylarımızda geniş şəkildə toxunacaq. Növbəti yazımızda özünü sakit, kasıb, sadəlöv insan kimi insanlara sırayan Təhsil Nazirimiz Emin Əmrullayevın Quba rayonunda Nügədi kəndində yerləşən imarətindən güc strukturlarında işləyən birinci dərəcəli qohumlarından qohumlarının Təhsil Nazirində məsul vəzifələrə təyin etdirməyi barədə geniş araşdırmamız olacaq.